Braziliyanın ikinci şəhərində Rio Karnavalı paradının ikinci günüdür və küçələrdə tərpənmək olmur. Bu il əsas mövzulardan biri ölkənin Afrikalı irsi və Braziliya cəmiyyətində irqçiliyə qarşı mübarizədir. Şənliklərdə iştirak etmək üçün Sambadrom kimi tanınan arenaya 10 minlərlə adam çıxıb. Uzunluğu 700 metr olan meydanda parad etmək üçün hər bir samba məktəbinə təxminən 90 dəqiqə vaxt verilir.